Və Qurban xəbərlə Qurbanovun xəbəri ilə davam edəcəyi Bəli. Şəkəri azalt, ömrü uzat. Kampaniya var, ona qoşulub. Bəli. Əməkdar məşqçi, Qarabağ klubunun baş məşqçisi Qurban Qurbanov Azərbaycan Respublikasının Qida Təhlükəsizliyi Agentliyinin Şəkəri Azalt Ömrü Uzat kampaniyasına qoşulub 51 yaşlı mütəxəssis etdiyi video müraciətdə hər kəsi xüsusilə də idmançıları bu kampaniyaya qoşulmağa çağırıb. Qurbanov bildirib ki, qida rasionuna fikir verməli, gündəlik qidalanmada şəkər istehlakını azaltmalı və sağlam həyat tərzinə üstünlük verilməlidir. Aktanın Şəkəri Azalt Ömrü Uzat kampaniyası əhali arasında sağlam həyat tərzinin təbliğ olunması və vətəndaşların sağlam qidalanmaya, o cümlədən şəkərin norma uyğun qaydada istehlak edilməsinə təşviq olunması məqsədi ilə həyata keçirilir. Mən Qarabağ futbol klubunun baş məşqçisi, eləcə də peşəkar idmançı olaraq Qida Təhlükəsizliyi Agentliyinin keçirdiyi Şəkəri Azalt Ömrünü Uzat kampaniyasına qoşuluram və hər kəsi, əlaxüsusə idmançıları bu kampaniyaya qoşulmağa çağırıram. Eyni ilə İdmançılar qida rasionuna fikir verməli və gündəlik şəkər istehlakını azaltmalı, sağlam həyat tərzində üstünlük verməlidirlər. Əslində çox yaxşı kampaniyadır.